Xanımlar bəzən ağrı şikayəti ilə müraciət edəndə müayinə zamanı süd vəzlərinin kistaları aşkar olunur. O həm ultrasəs müayinəsində, həm mamografiya əsasında diaqnoz qoyulur. Amma bəzən kliniki olaraq mamoloq baxdıqda həmin kistalar ələ gələ bilir. Kistalar ümumiyyətlə ər bəsit, sadə kistadırsa, o bütün dünya üzrə elədir ki, kistalar əməliyyat olunmur. Kistaları müalicə eləmək mümkündür və əməliyyatsız burada bu problemi həll eləmək olar. Sadəcə kistaların ölçüsünə baxaraq hərəkət eləmək lazımdır. Əgər kistalar çox xırdadır, deməli bu sadəcə fibroz kistoz mastopatiyadır. Kistalarla müşahidə olunan mastopatiyadır. O süd vəzi ya müalicə olunur, ağrı varsa, ağrı yoxdursa sadəcə müşahidə olunur. Əgər kistalar böyükdürsə və kistalar bəsitdirsə, nazik kapsulalıdırsa, kistaların içində bir möhtəviyyat, bir qatı möhtəviyyat, bir kapsulasında toxuma komponenti, ya bir kistaya qan sızma və başqa tibbi əlamətlər olmadıqda həmin kistalar aspirasiya olunur. Yəni, nazik iynə ilə kistadan maye tam evakuasiya olunur, çıxarılır və onunla da kista müalicə olunur. Sitoloji müayinəyə göndərdikdə həmin möhtəviyyatı kistanın tərkibini biləndən sonra müalicə yazılır və bu problemdən 90% xanımlar onunla da azad olunur. Amma bəzi kistalar var ki, hansı ki kapsulası çox qalın ya da bir şübhəli kistalarda, hansı ki gələcəkdə bir xərçəngə çevrilmə riski olan kistalar mütləq və mütləq əməliyyat olunurlar. Yəni bu diaqnozu, kista diaqnozu, süd vəzlərinin kistası diaqnozu və müalicə taktikası yalnız mamoloq eləməlidir. Çünki məsuliyyəti də mamoloq daşıyır. Xərçəngi riski olan kistanı müalicə eləmək ya aspirasiya eləmək çox böyük səhvdir. Xanımlar da kista üzündə aşkar etdikdə qorxmasınlar, müraciət eləsinlər mamoloqa və düzgün istiqamət alandan sonra tam o problemdən azad olacaq.